problemlər qalır bir qrafda, bizi qılınlı kompensasiya məsələmizi həll edin. O dedi ki, onda imtina ərizəsi yazın ki... Biz də yazmayacaq. Biz yazmıyoruz, imtina yazmıyoruz. Bizdən kəsənlə problem var. Rəsmi şəkildə imtina etmirik. Sadəcə ola kompensasiyanı. Gördünüz kızlar, sübut eləmək olmayacaq kvadratlar. Təriflə. Vətəndaş olsaydı, kütlət almaz. Bir dəqiqə, yanaşdır. Hamımız küçədə, 10 aylı uşağın üstünə evi uçurdular. Ay bac. Mənə baba sevin. Uşağın üstünə evi uçurdunuz. Xeyr, 22.500. Sizin bir çay pulunuzdur. Böyük məbləğ alıb, kökünü belə. 22.500 pul almışam. Sizin evi alabilirsin, kökü qan bulamışam. Ben sözümü teylemək olmayacaq bunlara. Biz sizə kompensasiya təhvil veririk. Evimi başıma uçurdum. Nə tərəf? Nə tərəf? Dövlət büdcəsi buradadır. Pso. İlki başını hazır eləməliyik. Elə bənə deyirsiniz. Hökuməti deyirik, hökumətin sahibləri. Hökumətin başında. Çətin təmin çəkin. Yiyəndə çəkin. Kvadratı kəsirəndə çıxı alanda yiyəndə kimi bir yanında. Hökumət qərar verilməsə, onu maliyyə nazirliyi icra etmək iqtidarındadır. Hökumət qəbul etməsə, onu icra etmək. Və sizin yanınıza niyə göndərdilər? 6 aydır maliyyə nazirliyi. Hacıbalı müəllim. Bu bir pul deyil ki, bu pulu çölə atmışım da. Qərar verirlərsə biz pulu verərik. Biz olaraq qulaq asmaq gibi bir məsələdir. Bu cəmatın işi icdirləri, mən başa düşmürəm. Bəs nə üçün təşkilatı? Tutdu qanı tutmadı ayran. Ama deyirsiniz ki, ölçü keçən dəfə danışdım. Bunu deyirəm, ama kim məni yedim dersə mənim üçün. Saçını aldım. Mən dedim, dur. Üç gəl. Çəkin göstərin də, çəkin göstərin. Şahfazitə. Olur,
Aslanın asabilirler. Onun başka fark etmez. Hayır, etkileyecek. Yalan değilse. Yalan değilse. Bir de sonra, bir de sonra. Bir de sonra. Bir de sonra. Bir de sonra. Görüşü önündə bir üçümüzü yığmış.
Ben burada canan ağzından görüşmeyse sen bazı şeyleri görüyorsun. Olanı yeni göndereceğim bunlar üstüne yeni bizi. Çünkü onda bu yiğitler aslında. Ay sağ ol. Hadi o zaman. Ben de ona buraya göndereceğim. Yeni göndereceğim buraya bizi. Sakin ol. Sakin. Ama talep ediyor bunlar. Bir dakika. Hansı bir yüzden çoktu. Bizim meselemiz 5 manat meselesi. Bizim her bir kvadrat metremize 1500 tutacak 5 numaralı versinler. Hapis atamızı versinler. Bir de mahallenin ağzını halledelim. Tamam. Hani bu cemaat burada. Sami Mermen. Ay bala başa düşməyəcəklər olsa danışmaq mənasızdır. Süper. Kameraman. Süper.